Salam, Səs Siyasi Analitika verilişində sizləri salamlayıram. ABŞ-ın demokratiya bayrağı altında mürtəci siyasəti və ya sinəsi yeni erməni medalları üçün darxan Konqresmen Şiffin qərbdə cızıb Qafqazda oynamaq istədiyi oyun haqqında danışırıq. Ermənistanın hərbi təcavüzü nəticəsində 30 ilə yaxın işğal altında qalmış əzəli tarixi torpaqlarımızın 44 günlük vətən müharibəsi və antiterror tədbirləri nəticəsində azad olunması Azərbaycanın Cənubi Qafqazda artan hərbi siyasi gücü və artan iqtisadi inkişafı görünür, hələ bir müddət qərb ölkələrini narahat eləyəcək. Fransa başda olmaqla Avropanın ermənipərəst qanunverici orqan və hökumətinə sahib olan ölkələri vaxtaşırı ölkəmizə qarşı əsassız və qərəzli bəyanatlarla çıxış edirlər. Görünən odur ki, dünyanın istənilən nöqtəsində siyasi böhran, dövlət çevrilişləri və müharibələr ixrac edən qərb ölkələri Cənubi Qafqazda yaranmış yeni geosiyasi reallığa adekvat davranış nümayiş etdirmək əvəzinə buna çətinlik çəkirlər. Qərbin proseslərə qızışdırıcı mövqeydən yanaşması, o cümlədən də rəsmi Yerevanın qeyri-sabit və pozucu mövqe sərgiləməsi bu qəbildəndir. Belə ki, Ermənistan hələ də Azərbaycanın sülh təkliflərinə cavab vermir. Əksinə, qərbdəki himayədarlarının manipulyasiyasına uyğun olaraq vaxt uzadır. ABŞ və Fransa başda olmaqla qərb ölkələri tarixin zibilliyinə atılan Dağlıq Qarabağ münaqişəsini canlandırmaq üçün sistemli addımlar atırlar. Bir neçə gün əvvəl ABŞ Konqresində Azərbaycanın Qarabağa dırnaqarası təcavüzü ilə bağlı arsaq gəlirlərinin bərpası aktının müzakirəyə çıxarılması bölgədə yenidən gərginlik yaratmaq istəyən qüvvələrin növbəti təxribatıdır. Konqresin erməni məsələsi üzrə qrupunun sədr müavini Adam Şif və bir sıra digər konqresmenlər tərəfindən 2024-cü il üçün artsaq gəlirlərinin bərpası aktının 18 sentyabrda qəbul edilməsinə dair təklifi Qarabağı könüllü tərk etmiş ermənilərin hüquqlarından çox Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə təhdid kimi qiymətləndirilməlidir. Onların nə istədiklərinə qısaca nəzər yetirək. Sənədin ilk səhifəsində Ermənistanın ABŞ və Fransa tərəfindən silahlandırılmasına aid bənd yer alıb. Azərbaycanın öz ərazi bütövlüyünü təmin etməsindən sonra Qərbin Ermənistanı silahlandırmaq istəyi regionda gərginliyi artırmaq və sabitliyi pozmaq cəhdindən başqa bir şey deyil. İrəvanla silah alqı-satqısı ilə bağlı yeni müqavilələrin imzalanması ABŞ və Fransanın bölgə ilə bağlı məkirli niyyətlərinin əməli göstəricisidir. Ermənistana isə bu məsələdə yalnız ehtiyatlı olmaq qalır. Azərbaycanın güclənən ordusunun qarşısında hər hansısa yeni təxribat İrəvana baha başa gələcək. Daha sonra sənəddə Ermənistana iri miqyaslı iqtisadi yardımlardan bəhs olunur. Əlavə olaraq, erməni diasporunun dünyanın müxtəlif ölkələrində apardıqları kampaniyalarla Ermənistana maliyyə nəfəsliyini təmin etmək istiqamətindəki addımlar da diqqət çəkəndir. Ermənistanı borc vasitələri kimi infrastruktur investisiyaları ilə maliyyələşdirən bir sıra dövlət və beynəlxalq təşkilatların addımları əslində dolayısıyla terrorizmin maliyyələşməsinə sərf olunur. Belə ki, bu xüsusda son dövrlər infrastruktur layihələrinin maliyyələşdirilməsi ilə bağlı Ermənistanın xarici təşkilatlardan cəlb etdiyi vəsaitlərin bir hissəsi sonradan çirkli pulların yuyulması sxemləri üzrə nəqliyyat dəhlizlərinin inkişafına sərf olunur. Həmin dəhlizlər isə beynəlxalq təşkilatlar tərəfindən narkotik qaçaqmalçılığı və silah daşımacılığı üzrə təhlükəli marşrutlar kimi qeyd olunur. Qeyd etmək yerinə düşər ki, bu ilin aprelində ABŞ və onun müttəfiqlərinin Ermənistan üçün yeni Marshall planı cızması Avropa Sülh Fondunun ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyinin Ermənistana səxavətli yardımlarının davamı kimi qiymətləndirilməlidir. Bütün bunlar məqsəd yönlü siyasətdir. Məqsəd Qarabağ problemlərini yenidən canlandırmaq və Ermənistanı Qarabağ uğrunda yeni müharibəyə hazırlamaqdır. Bütün bunlar Ermənistanda yeni ümidlər yaradır. Onun mövqeyini sərtləşdirir. Artıq Ermənistan daha çox Dağlıq Qarabağdan danışmağa başlayıb. Bu ölkənin Xarici İşlər Nazirliyi və Baş Nazir etnik təmizləmədən danışır. Az Ermənistan ötən il antiterror əməliyyatı ilə nəticələnmiş köhnə səhvlərini yenə təkrarlamağa başlayıb.
Şif və digər kongreslərin digər tələblərinə əsasən Azərbaycanın suveren aktivlərinə sahib olan bütün ABŞ maliyyə institutlarından bu aktivlər barədə ABŞ xəzinədarlığının xarici aktivlərə nəzarət ofisinə məlumat verilməsi. Qanunun qəbulundan sonra 60 gün ərzində prezident bu aktivlərə əməliyyatları bloklamalı, blokdan sonra isə 90 gün ərzində onlara həbs qoyulmalıdır. Onların fikrincə, artsaq gəlirlərinin bərpası fondu Azərbaycanın müsadirə edilmiş aktivlərini alacaq və daha sonra bu vəsaitləri Azərbaycanın hərbi hücumu nəticəsində əmlakı, biznesi və iş yerini itirmiş Artsaqdan didərgin düşmüş ermənilərə kompensasiya vermək üçün istifadə edəcəklər. Aydındır ki, bu təklif dövlətin suveren aktivlərinin talanması deməkdir. Qeyd eləyək ki, rəsmi Bakı Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin reinteqrasiyası ilə dəfələrlə öz açıq və sülh sevər mövqeyini ortaya qoyub. Hələ bir il bundan əvvəl bu prosesdə Qarabağ ermənilərinin yaşadıqları ərazilərin fiziki və sosial infrastruktur təminatı, təhsil, səhiyyə, enerji, qaz, su, yol, rabitə müəyyən müddət ərzində ölkə üzrə orta göstəricilər səviyyəsinə çatdırılması, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonunda iqtisadi inkişafın sürətləndirilməsi üçün təkfik paketi, o cümlədən də vergi, gömrük güzəştləri, sahibkarlıq fəaliyyəti üçün güzəştli kreditlər, faizlərinin subsidiyalaşması, kreditlərə zəmanətin verilməsi nəzərdə tutulurdu. Həmçinin yerli fermerlərə subsidiyalar verilir və onlar torpaq vergisi istisna olmaqla bütün vergilərdən azad edilir, onlara güzəştlər, sosial təminatlar, proqramlar şamil edilirdi. Həmçinin ermənilərin öz mədəniyyətlərinin, etnik mədəni xüsusiyyətlərinin qorunması, inkişaf etdirilməsi hüququ, etiqad azadlığı, mədəni dini abidələrin mühafizəsi təmin olunmaqla erməni dilinin istifadəsinə imkan yaradılırdı. Azərbaycan tərəfinin dəfələrlə erməni sakinlərin öz evlərində qalması və onların geri qayıtması üçün müraciətlər etməsinə baxmayaraq, ermənilərin suveren Azərbaycan ərazilərinə geri dönmək niyyətində olmadığı gün kimi aydındır. Belə olan halda Qərbin erməni canfəşanlığı heç də onların hüquqlarını qorumaq, yaşayışını təmin etmək demək deyil. Bu olsa-olsa Cənubi Qafqazda yeni münaqişə ocağı yaratmaqla Rusiya, Türkiyə və İrana təsir dairəsində salmaqdan başqa bir şey deyil. Tarix göstərir ki, ABŞ-ın Vietnam, İraq, Əfqanistan və Suriyadakı hərbi mövcudluğu bu ölkələrə hansı məhrumiyyətlər hesabına başa gəlib. O ki, qaldı kongresmen Şiffə, görünür ki, sinəsi yeni orden və medallar üçün darıxır. Qeyd eləyək ki, o 2011-ci ildə erməni-amerika dostluq əlaqələrinin möhkəmləndirilməsində və inkişafında, habelə qondarma erməni soyqırımının beynəlxalq səviyyədə tanınmasında mühüm töhfəyə görə Mixitar Qoş ordeni 2021-ci ildə isə dostluq ordeninə layiq görülüb. ABŞ yaddan çıxarmamalıdır ki, Cənubi Qafqazda bütün iqtisadi və nəqliyyat layihələrinin reallaşmasında həlledici söz sahibi Azərbaycandır. Hazırda Mərkəzi Asiyanın enerji ehtiyatlarının Avropa bazarında alternativ yolla çatdırılmasında əsas tranzit ölkə kimi məhz Azərbaycan qəbul olunur. Bu xüsusda ABŞ-ın istənilən təxribatına qarşı Azərbaycanın cavabı Vaşinqton üçün sarsıdıcı nəticələrə gətirib çıxara bilər.